Mr. International Azərbaycan müsabiqəsinin kastinqlərinə start verildi. Work, 18-25 yaş arası bəylərin namizəd olduğu müsabiqədə 80-dən çox gənc iştirak edildi. Mr. International müsabiqəsinin müsif kürsüsündə yerləşən tanınmış simalar iştirakçılarla bağlı fikirlərini dedikodu mikrofonuna bildirdilər. Mən əslində çox çətinlik çəkdim. 3-dən biraz artıq idi. Yəni bir 6 nəfər var idi, amma əsasən 6-nın da içərisindən 3 nəfərin birinci xarizması, yəni modelə uyğun o casting üçün gələcəkdə Azərbaycanı xaricdə gözəl təmsil eləmək duruş qaydası, etiket qaydası və podiumda gəzməsi. Sanki bundan öncə çox gözəl təcrübə əldə eləyib və məşq eləyibdir. Mən əlbəttə ki, boylarını nəzərə aldım, yerişlərini nəzərə aldım. Üzlərindəki o emosiyanı nəzərə aldım. Ümumiyyətlə, haradasa biraz geyimlərini, səliqəsini nəzərə aldım. Amma belə müsabiqələrdə daha əsası boyun hündür olmasıdır, boyun olması və mimikanın, emosiyanın. Çünki onlar bir geyimi daşıdıqları zaman məhz düzgün yerişini göstərməli, geyimi göstərməli. Əbəs yerdən modellərin adı askı getmir. Yəni, onlar geyimi nümayiş elətdirməlidir. Biz yəni, ümum dünya gözəlliyi müsabiqəsinə nümayəndələr seçirik. Ona görə bu çox məsuliyyətli bir iş olduğu üçün o dünyada da yəni bu müsabiqələrdə məxsusi parametrlər var ki, onlara görə rəyət olunsun. Yəni boy buxun, baxış, yeriş, əynində paltarı necə geyindirib, necə təqdim eləyib, necə fırlanır, geriyir səhnədə. Bax, bunlar çox vacib bir amillərdir. Finalda görünüşdən əlavə olaraq bunların bədən quruluşlarına diqqət olunacaq, bunların dil bilgilərinə diqqət olunacaq, çünki ölkəni xarici təmsil edirlər. Müsabiqənin maraqlı məqamlarından biri də Münsif Tünzali Ağayevanın iştirakçı seçimi oldu. Mən həyatımda belə olmanı seçməmişəm. Hamısı bir-birindən qəşəngdir, mən nəyə deməyəm? Mənə bilirsiniz, mən başqa keyfiyyətlər axtarıram. You want a hot body, you want a Bugatti, you want a Maserati, you better work, bitch, you want a Lamborghini, sip martinis, look hot in a bikini, you better work, bitch. Biz də öz növbəmizdə oktyabr ayında Azərbaycanı 120 ölkə arasında təmsil edəcək finalçımıza uğurlar arz edirik. You better work, bitch. You better work, bitch. You better...